Türkiyə prezidentinin Azərbaycana Türk əsgərlərinin göndərilməsi barədə fərmanı Türkiyə və Rusiyanın birgə monitoring mərkəzinin işinin təmin olunmasına aiddir. Bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O bildirib ki, Azərbaycan ərazisində fəaliyyət göstərəcək mərkəzə Türk hərbçilərini göndərmək lazımdır. Bu, Türkiyə qanunvericiliyi ilə nəzərdə tutulmuş daxili prosedurun icra olunması deməkdir və Türkiyənin daxili işidir. Amma Azərbaycan ərazisindəki birgə monitoring mərkəzinin yaradılması isə Rusiya ilə Türkiyə arasında iki tərəfli razılaşmanın nəticəsidir. Qeyd edək ki, bugün Türkiyə Böyük Millət Məclisi Türkiyə hərbçilərinin Azərbaycana göndərilməsi ilə bağlı sənəd qəbul edib. Sənədə əsasən, Azərbaycanda sülhün və istiqrarın qorunması Türkiyənin milli maraqlarıdır və bu milli maraqların qorunması üçün Türkiyə parlamenti prezidentə bununla bağlı səlahiyyətlər verir.